Əsəd Məsimli 4-cü sinifdə oxuyur. O dərslərini yaxşı oxumasına baxmayaraq yenə də tapşırıqlarının ağırlığından şikayətlənir. Bu ilki dərslər çox kitablar çox və qalındır və çox əsasən 3 və 4-cü siniflər çox ağır dərslər verirlər. Dərs proqramını ancaq məktəbdə öyrənmək çətin olduğundan Əsəd əlavə kurslara da gedir. Gəlizev tapşırıqlarının evdə həllində ən böyük köməkçisi isə babasıdır. Hətta Əsədin məktəb tapşırıqlarının həlli bəzən Abid dayının özünü də çətin vəziyyətə salır. Böyük yuxarı siniflərin proqramlarıdır. Bu nə tər uşaqların üstünə yükliklər, uşaqlar bunun öhdəsindən gəlir, mən özüm təcrübləyirəm. Elə işləri o ki, dirəm qarıq. Əsəd kimi ağır dərs yükündən əziyyət çəkən minlərlə kiçik yaşlı məktəbli var. Hər valideyn də öz övladını lazımi diqqətə ayıra bilmir. Ona görə də üz tuturlar repetitorlara. Ancaq ibtidai sinif şagirdlərinin repetitorlara üz tutması heç də birmənalı qarşılanmır. İndi kurikulum sistemidir. Valideynlər evdə köhnə sistemi bilirlər. Yəni ki, o yeniləmələri bilmədiklərinə görə çox şey uşaqlardan asılıdır. Mən özüm əvvəl göndərirdim uşaqları müəllim yanına, sonradan uşaqlarla özüm məşğul oldum. Uşaqlarda qavrama problemləri olur. Çünki fənlər həddindən artıq çoxdur və o qədər yüklənir ki, uşaqlar, bəli, bu barədə bir qədər yəni çətinliklər olur uşaqlarda. O bəyənmirəm. Nəyə görə bəyənmirəm? Uşaq asılı olur, müəllimdən asılı olur. Bir var uşaq öz sərbəst öz fikrini bildirsin, yürütsün. Bir də var ki, repetitordan bu asıllıq yaranır. Dərs yükünün çox olması, proqramın daha artıq olması, bunlar heç biri oxuyan uşağın yəni daha güclü savad almasına mani ola bilməz. Yüngül də deyir, ağır da deyir, hər şey qaydasındadır, normalıdır. Demək, qavrama, uşaqların qavrama qabiliyyətinə uyğundur. Pedaqoqların bəziləri valideynlərin ehtiyac olmadığı halda əlavə müəllimlərə üz tutduğunu, bəziləri isə dərs yükünün ağır olmasının belə zərurəti ortaya çıxardığını deyir. Hər bir valideyn çalışır ki, evladı daha aktiv olsun, daha güclü olsun. Ona görə də valideynlərin arzusudur. Bu bir dəbr kimidir. Əslini araşdıranda görürük ki, bu valideynin həm işləməsi ilə əlaqədardır ki, uşağı saat 12-dən sonra, dərs qutarandan sonra məktəbdə ləngitsin. Şagirdlər dərsi diqqətlə dinləsələr, müəllimlərin tapşırıqlarını yerinə yetirsələr, elə onlar üçün bunlar bəsdir. Bir sözlə müəllimlər valideynləri, valideynlər isə müəllimləri günahlandırır. Ortaq məxrəcə gəldikləri tək məsələ var ki, o da dərs yükünün ağır olmasıdır. Və bu məsələdə ən çox zərər görən də elə şagirdlərdir. Ekspertlər isə hesab edir ki, dərs yükünün artması dövrün tələbidir. Müasir təhsil sistemi, kurikuluma keçid bunu labüd edir. Lakin müəllim və valideynlər bəzən zamanla ayaqlaşa bilmirlər. Nəticədə aşağı siniflərdən repetitorlara ehtiyac yaranır. Məhz dərs vəsaitlərinin yazılmış dərslərdəki mövzuların ağırlıq dərəcəsi zərurəti ortaya çıxarır ki, uşaqlar ibtidai siniflərdən belə müəllimlərin yanına hazırlığa getsinlər. Bundan başqa artıq ibtidai sinifdən başlayaraq xarici dilin tədris olunması əlbəttə kifayət qədər uşaqların dərsə hazırlığına ciddi təsir göstərir və onların yükünü artırır. Təhsil Nazirliyinin rəsmisi isə fərqli fikirdədir. Nazirliyin sektor müdiri Cəsarət Valehov hesab edir ki, dərs proqramı şagirdlərə uyğun hazırlanır və fənlərin lazımınca tədris olunmasında müəllim faktoru önəmli rol oynayır. Tədris yükünün ağır olması və xüsusən də ibtidai siniflərdə bunun baş verməsi və kitabların, dərsliklərin çox olması bizdə bununla bağlı müraciətlər və yaxud sorğular olur. Bu bizim davamlı olaraq apardığımız müşahidələr və davamlı olaraq təsdiqini tapa biləcəyi müşahidələr olduqdan sonra buna biz konkret olaraq bununla bağlı bizim fikirlərimiz və apardığımız siyasətdə formalaşır. Şagirdin gələcəyi üçün təməl rolunu oynayan ibtidai siniflərdə təhsilin keyfiyyəti olduqca vacibdir. Odur ki, aşağı siniflərdəki dərs proqramının şagirdlərə daha asan və anlaşılıqlı şəkildə öyrədilməsi mühümdür. Belə olduğu halda nə repetitora ehtiyac qalar, nə də ki, valideynlər övladları qarşısında çətin vəziyyətə düşərlər.